Şəfaət Mehdiyev küçəsində 151 ağacın köçürülməsi prosesinə başlanılıb. Vətəndaşların rahat gedib gəlməyi üçün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlər həyata keçirilir. Bu kompleks tədbirlər çərçivəsində Bakı şəhərində yeni nəqliyyat arteriyalarının yaradılması, o cümlədən mövcud yolun genişləndirilməsi və rahat gediş-gəlişin təmin olunması istiqamətində işlər həyata keçirilir. Ötən il bu istiqamətdə bir neçə mühüm layihə, ümumşəhər əhəmiyyətli avtomobil yollarının tikintisi layihəsi həyata keçirildi. Ümumiyyətlə qeyd edim ki, bu layihələrdən sonra rahat gediş-gəliş təmin olunub. Bu ildə bu istiqamətdə işlərin həyata keçirilməsi nəzərdə tutulub. Onlardan biri də Şəfaət Mehdiyev küçəsinin genişləndirilməsi, daha doğrusu Şəfaət Mehdiyev küçəsinin Landau küçəsi ilə Əbdürrəhim bəy Haqverdiyev küçəsi arasında olan 800 metrli hissəsinin genişləndirilməsidir. Məhz bu genişləndirmə işləri çərçivəsində orada müəyyən yaşıllıq ərazisi var ki, ağaclar və gül kolları mövcuddur. Həmin deməli kolların köçürülməsi işlərinə bir neçə gündən sonra start veriləcək. Qeyd edim ki, bu deməli layihənin icrası zamanı həmin deməli köçürülməklə bağlı olaraq ekspertiza rəyi hazırlanıb. Bundan başqa qeyd edim ki, həmin ərazidə yaşayış və qeyri-yaşayış obyektlər də mövcuddur. Həmin obyektlərin də qanunvericiliyə uyğun olaraq uyğun şəkildə deməli sökülməsi və oradan sakinlərin kompensasiya müqabilində köçürülməsi işlərinə də artıq start verilib. Yaşıllaşdırma Təsərrüfat Birliyindən bildirdilər ki, həmin ərazi ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən ağacların köçürülməsinə müvafiq rəy verilib. Həmin ağacların köçürülməsinə gəldikdə isə birliyə ağacların köçürülməsi ilə bağlı heç bir müraciət daxil olmayıb. Yəqin ki, özləri tərəfindən bu iş həyata keçiriləcək. Biz inanırıq ki, həmin köçürülməsi ehtiyacı olan, layihə altına düşən olan ağacların aqrotexniki qaydalara əməl olunmaq şərti ilə köçürüləcək. Layihə çərçivəsində işlər artıq başlanılıb və ağacların budanma prosesi intensiv gedir. Qeyd edək ki, budanmış ağaclar kökü ilə birlikdə yerindən çıxarılaraq şəhər ətrafı ərazilərdə torpağa basdırılacaqlar. Ümumiyyətlə, paytaxtda mövcud olan yaşıllıqların ümumi sahəsi 14 min hektardır. Qeyd edək ki, bir neçə gün bundan qabaq Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekspertiza İdarəsinin əməkdaşları tərəfindən sözü gedən əraziyə baxış keçirilib. 151 ağac və kol bitkisinin yol tikintisi altına düşdüyü müəyyən edildiyinə görə onların köçürülməsinə qərar verilib.